Mart ayının 14'ünde ben mühasirədə yaşayıram. Özüm əlilə. Bir hərbiçinin ata anasını mühasirədə saxlamaq olar mı? Onu mu başa salsınlar. Ölkə başçısını kömək istəyirəm. Kanalımıza müraciət edən Ağcabədi rayon sakini Cəlal Əhmədov bildirir ki, onun uzun illərdir istifadə etdiyi yaşadığı evin yolunu bağlayıblar. Baxmayaraq ki, sözü gedən yol xəritəyə salınıb. Əlavə edir ki, bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb və hazırda yol bağlı olduğu üçün heç bir yerdən giriş-çıxış yoxdur. Vətəndaş kanalımız vasitəsilə ölkə başçı İlham Əliyevə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim prezidentimizdən xahiş edirəm ki, 1998-ci ildə tikdiyim evə gələn yolu iki dəfə də xəritəyə salınmış yoldur bu. Bu Sputnikə vurulandan sonra iki dəfə. Bunu nətər alıb başqasına verə bilərlər mənim yolumu? Mənim başqa yerdə çıxışım yox, girişim yox. Mart ayının 14-də mən mühasirədə yaşayıram. Mən özüm əlilərim. 41 il müəllim işləmişəm. Ona baxmayaraq, mənim yolum bağırıqlar. Bir oğlum var, o da hərbiçidir. Bir hərbiçinin ata anasını mühasirədə saxlamaq olar mı? Onu mu başa salsınlar? Ölkə başçısını kömək istəyirəm. Öz rayonumuzun başçısını kömək istəyirəm. Mənim yolumun açılmasına, bir də işığımın yenidən çəkilməsinə kömək istəyirəm. Ərzə vermişəm, prokurora ərzə vermişəm, rəisə ərzə vermişəm, daxili işlər şöbəsinin rəisinə ərzə vermişəm. Kənd bələdiyyəsinə də dəfələrlə demişəm, icra nümayəndəsinə demişəm, 102 xidmətinə dəfələrlə zəng eləmişəm. Ondan sonra fövqəladə hallarına 3 dəfə zəng eləmişəm, birində gəldilər, yoxladılar, sənəti də. Bax, bu mənim sənətlərim bilir. Bax, evimin. Bax, evimin kartıdır, bax, bu. Bu köl torpağımın kartıdır. Bu da bələdiyyənin verdiyi çıxarışdır. Bax, bu da bələdiyyənin verdiyi çıxarışdır. 40 sot, 52 sot köldən torpağımı çəkmələr, ancaq 40 sota kağızı sənət verir. Niyədir bilmirəm. Bax, bu sənətlərim ola-ola mənim yolum nətər bağlana bilər. Bir yaşayış evinin qapısına gələn yolu bağlamaq mümkündür. Mən bunu çox yerdə oldum. Bərdə regionalına, bələdiyyələrə baxan idarədə oldum. Ancaq heç bir əməl yeyən olmadı. Mən mühasirədən çıxmağımı prezidentimdən xahiş edirəm.